Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətməkdə təqsirləndirilən Vaqif Xaçatryanın barəsində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə başlayıb. APA xəbər verir ki, Bakı Apellyasiya Məhkəməsində Hakim Həsən Əhmədovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatı və apellyasiya şikayətinin dəlilləri araşdırılıb. İş üzrə məhkəmə baxışı 2024-cü ilin yanvarın 7-sinə təyin edilib. Xatırladaq ki, Bakı Hərbi Məhkəməsinin hökmü ilə Vaqif Xaçatryan 15 il müddətinə azadlıqdan məhrum edilib. O cəzasının ilk 5 ilini həbsxanada, qalanını isə ciddi rejimli cəza çəkmə müəssisində çəkməlidir. Qeydədəki 1991-ci ildə baş verən meşəli soyqırımı ilə bağlı beynalaxaq axtarışda olan Ermənistan vətəndaşı Xaçatryan Vaqif Çerkyezoviç bu ilin iyulunda Laçın sərhəd keçid məntəqəsində saxlanılıb.